Bərdədə ağır yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə rayonun Lək kəndində qeydə alınıb. Belə ki, VAZ-2199 və VAZ-2110 markalı mini avtomobillərin toqquşması nəticəsində rayon sakinləri Ramazanov Sərxan, Əlikramoğlu, Qurbanov Elnur, Dəmiroğlu, Süleymanova Tahirə, Məhiyyətdin qızı, Məmmədov Elman, Əjdəroğlu, İsmayılova Zəminə, Səməd qızı, İsmayılov Xan kişi, Elçinoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.